aldığımız son məlumatı diqqətinizə çatdırırıq. Sentyabrın 12-si gecə və 13-ü səhər saatlarında Ermənistan silahlı qüvələri tərəfindən Azərbaycan-Ermənistan dövlət sərhədinin Daşkəsən, Kəlbəcər, Laçın və Zəngilan istiqamətlərində genişmiqyaslı təxribat törədilib. Genişmiqyaslı təxribatın qarşısı alınarkən Azərbaycan ordusundan 42 Dövlət sərhəd xidmətindən isə 8 hərbi qulluqçu olmaqla ümumilikdə silahlı qüvələrin 50 hərbi qulluqçusu şəhid olub. Şəhid olan hərbi qulluqçularımızın ailələrinə və yaxınlarına dərin hüzünlə başsağlığı verir, yaralılarımıza Allahdan şəfa diləyirik. Şəhidlərimizin qanı yerdə qalmadı. Bildiririk ki, şəhid olmuş hərbi qulluqçularımızın adlı siyasi, ictimaiyyətə əlavə olaraq da təqdim olunacaq.